Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Rusiyalı aktrisa Natalia Stishenko vəfat edir. İqaz Rus mətbuatına istinadən xəbər verir ki, 37 yaşlı aktrisanın meydi Moskvada yaşadığı mənzildə oğlu tərəfindən aşkarlanıb. Hüquq mühafizə orqanları Natalia Stishenko'nun ölüm səbəbini araşdırır. Məhkəmə tibbi ekspertizanın ilkin məlumatına görə meydin üzərində hər hansı zorakılıq əlamətləri aşkarlanmayıb. MK.ru saytının məlumatına görə həmin gün 10 yaşlı oğlu ilə kafedən qayıdan aktrisa özünü pis hiss edib və huşunu itirib. Təcili yardım maşını gəlsə də onun həyatını xilas etmək mümkün olmayıb. Qeyd edək ki, Natalia Stishenko 2000-ci ildə Miss Qazaxıstan müsabiqəsinin qalibi olub.